Bəli, xoş gördük, hörmətli həmvətənlərimiz. Günas TV-nin canlı yayını ilə qulluğumuzda yox. Bugünləri birinci bölümdə mövzumuz İrançı, deyə bilirik, opozisyon, farsçı opozisyon və Güney Azərbaycandır. Və təbiətən son illərdə çox ittifaklar düşdü. Məxsusən bu etirazlar ki İranda baş verdi, bəzən opozisyonun siması üzə çıxdı, bəzən bir tədad elə bil ki bu, deməyim, təfhim olmaq, elə bil ki əyan olmayıbdır ki hansı opozisyondan danışıyor, biz mərkəzi opozisyondan danışanda hansı opozisyonu qəst ediyoruz, mərkəzi opozisyonu, fars opozisyonu təbir eləyən var, İrançı opozisyon tərif eləyən var, təmamiyyətxah opozisyon tərif eləyən var, amma nihayətən bugünkü qonağımızdan suallarımız olacaq və Mehdi bəy Nəimi də bizimlə olacaqlar. Sayın Umut bəy bizimlə olacaqlar, Umut Düzgün bizimlə olacaqlar, siyasi milli faaldırlar. Eşidəcəyik Umut bəydən ki, nələr baş veribdir və mərkəzi opozisyonun baxışı Azərbaycana nədir və ümumi şəkildə bir zəmin olsun ki, gələk yetişək bəhslərimizdə bir yerə ki, son günlərdə xüsusilə xalq müzahidləri ilə yanaşma nədir? Xalq müzahidlərinin özlərinin baxışları nədir? O yüzden xoş gördük. Mən efirdə də görüyəm hər iki əzizimizi, dostlarımızı. Xoş gördük Sayın Umut bəy, salamlaşın. Hörmətli tamaşaçılarımızla sonra Mehdi bəy. Mehdi bəy də salamlaşsın ki, elə mən müqəddəmədə də sualı dedim və nə yaxşı olar ki, elə sizlə söhbətimizi başlayaq. Əlbəttə, salamlaşandan sonra Mehdi bəy və siz buyurun. Salam arz edirəm tamam həmvətənlərə və siz Məhbub bəy və Mehdi bəyə. Bu proqramı mən istəyirəm bir xoş xəbərlə başlayan üçün mənim olan xəbərlər həmişə 190 acı olur. Amma istəyirəm deyəm ki, dünən axşam mən Əhməd bəylə danışdım. Şükür Allaha vəziyyəti çox yaxşı gedir qabağa və səsi də yaxşılaşıbdır, saflaşıbdır. Ümid edirik ki, Əhməd bəy tezliklə öz sağlamlığına qoşa və gələ qoşula Günas TV-yə bir daha millətimizin xidmətində olun. Buyurun, mikrofon sizdədir. Mehdi bəy, buyurun. Mehdi bəyin ilavə səsiz bağlıdır, bəli. Əziz izləyiciləri salamlayıram və dəyərli qonağımızı. Bu xoş xəbər üçün də çox təşəkkür edirəm. Proqramımıza bir rəng qatılacaq inşallah. Günü gündən daha yaxşılaşmasını arzulayırıq Sayın Əhməd bəyin. Bir ağır vəziyyətdən xəlas olub qurtarır və bir addım belə sağalmağa doğru getdiyi sevindirici olur. Siz də sağ olun ki, bu xəbəri bizimlə paylaşdınız. Proqrama qayıtdığımızda Sayın Məhbub bəyin soruşduğu sualı bir daha burada ortaya qoyaq. İran adlanan ölkədə dəyişik-dəyişik siyasi fəaliyyətlər olubdur və onun fərqli-fərqli qolları, qanadları da olubdur. Ancaq son zamanlarda, yəni deyək ki, sözdə İslami devrimə qədər bir seri bir fəaliyyətlər vardı ki, orada biz Azərbaycan mehvərliyi görə bilirik mi ya görmürük, onu sizə soruşacağıq. Ondan sonra Güney Azərbaycan adına hərəkətin ciddiləşdiyindən sonra bu hansı yerdə olubdur və o məlumul hal opozisyon deyək ki, tutumu və münasibəti necə olubdur? Ciddi alıbmı Güney Azərbaycanda olan bu hərəkəti, yoxsa saymayıbdır? Bu saymazlığı varsa, harada, nə zamana qədər davam edibdir və bundan sonra hara kimin bu eləyə bilər, duyarsız qala və harada Güney Azərbaycan hərəkətini də ciddi bir unsur kimin görəcəkdir. Belə başlayaq, sonra davam edək proqramımızın gedişatı ilə inşallah yenə suallar gəlir. Sayın Umut Bey, teşekkür ederim Mehdi Bey. Ben böyle başlamalıyım ki,
İran adlı ölkədə opozisyon deyəndə tüm İran bir dənə unitar bir məmləkətdir. Orada etnik qrupların, azınlıqların və hətta çoxunluqda olan Azərbaycan türklərinin haqqı, hüququ orada yani həmişə tapdalanıbdır bu geçən yüzyıldə. Ona görə opozisyon deyəndə insan yanı şaşırdı ki, hansı bəxşindən danışır. Opozisyon ki, mikrofonlar əllərindədir, təbliğat, propaganda maşınları olan əlindədir. Opozisyonu farsdır. O farsçıların opozisyonu başqa farsçılaradır. Yəni farsçılıq davasıdır. Əsli mainstream opozisyondur. Amma bunun kənarında bir çoxunluq vardı ki, 170% qeyri-fars toplumdur ki, bunların da opozisyonu, yəni müxalifəti bu rejimi Cumhuri İslami ilə elə birinci gündən vardı, hətta Şah rejimi ilə, Rıza xan ilə birinci gündən, yəni müqavimətlər yəni bu totaliter və istibdadı rejimlərin qarşısında olubdur millətlərin tərəfindən. Bu da opozisyondur, əsli opozisyondur, amma aləmi propagandada həmişə kölgədə qalıbdır. Amma biz yəni təbii olaraq milli hərəkət olaraq keçən 33 ildə səy eləmişik ki, biz müxalifətimizi fars müxalifəti ilə bərabər aparmıyor. Yani özümüz, başka milletler de onun içinde, Ərəblər, Bəluçlar, Türkmenler, hatta Kürtler de, yani səy budur ki, müstəqil müxalifət aparırlar bu rejimin ve panfarsismin ve şubiyyənin əleyhinə. Ama bazen bazı gruplar, yani Kürt etnik grupu, bu faslarla mübahisətə girib, olağa çıxandan sonra tamam etnik qrupların müxalifəti, yani demək olar ki, məxsusən geçen 20 ildə tam müstəqil məsirdə gedir. Bu fars opozisyonun yani tutumu çox da bizi gərək təəccübləndirmir. Çünkü onların ideolojisi və at yapıları bizdən fərqlidir. Onlar her hərəkət rejimin əleyhinə eləsələr də bir cəmbələrdə rejimlə müştərək əqidədədirlər. O da farsçılıq, paniranizm və şubiyyə şiəçiliyidir. Ki bunların başında xaricdə pəhləvlər və mücahidin xəlq gedir. İndi o birisi törtöküntü geçmiş kommunistlərdən qalan və təzəlikdə özlərini demokrat göstərən Cumhuri Xalq və başqa sağ sol qruplardakı vardı. Onlar da bir yanaşmaları vardı. Amma bir məcmuədə baxanda biz görürük ki, bunların hamısı Azərbaycan Türk millətinin hərəkəti ilə və tutumu ilə nə tənha fərqli, bəlkə təzaddı da işlərini aparırlar qabağa. Hörmətli Umut bəy, bir 4-5 ilin ərzində, bu 4-5 ilə baxanda bir tədad əvvəli budur ki, müzahidlər maliyyələşirlər, pulları vardı və keçmiş opozisyonun da deyə bilirik ki, o xəmir mayası dağılıbdı, çox təfrəqə vardı farsçı opozisyon içində, mərkəzçi opozisyon içində, amma bunlar lobigərlikdə güclüdürlər, pulları var, paraları vardı. Güney Azərbaycanlılarda ya Güney Azərbaycanda onların Güney Azərbaycan məsələsinə, milli hərəkatımıza və o surətbəndi siyasi deyirlər, İranın gələcəyində bir platforma əgər ortaya qoysa ki, nəhayətən o deyil, minimalist əgər baxış ortaya qoysa bu günləri, bir federalizmdən söhbət gedir. Amma
Müzakirələr necə yanaşırlar? Yəni Azərbaycanlılara yanaşmaları necədir və tarixən necə olubdur? Məxsusən olsun Xalq Müsəlman Hərəkatından biz eləyə bilərik söhbət eləyək. O yüzden bu sualı sizdən soruşaq ki, sizin fikrinizi öyrəşək. Xalq müzakirələrinin yanaşmağı Güney Azərbaycana necədir, necə olubdur? Hətta ana dilimizə ki, səfərbər olaq sizlə, yol bir olaq, başqa suallarla da qulluğunuzda olacaq. Buyurun. Bəli, biz bir fərdə ya bir qrupa baxanda, analiz edəndə, birinci yanı gərək onun at yapılarına bir əl gəzdirək. Mücahidin xəlqin at yapısı şüubiyyə, şiəsilikdir ki, Nəhzət-i Azadədən nəşət tapır gəlir. İkincisi də farslıq və panoramizmdir. Yəni bu at yapının üstündə bunlar kərpiz-kərpizin üstünə qoyublar 1340 zamanlarından gəlib və çatıb da ta 57-yə qədər. 57 inqilabında, yəni bunlar bir ay inqilab piruz olmadan qabaq zindandan azad olublar bunların rəhbərləri. Ki fəallaşıbla və o Moğuzu ki var idi xiyabanlarda, mən şahidi inqilabı 57-yəm, o Moğuzdan tamam quruhay siyasi istifadə və suistifadələr ediblər. Ki biri də sazmanı mücahidin xərqidir. Bunlar o millətin həyəcanından, cəvanların həyəcanından istifadə ediblər və o çəkiblə cəvanları öz tərəflərinə o inqilabın o əvvəl 2-3 ayında ki biz görürük ki dəstə-dəstə mücahidlər xiyabanlarda nəşriyyə paylamaqda, şuar verməkdə, təzahürat qurmaqda zadda çox fəalıdır. Çün inqilabı görüşürdülər. İnqilabı da deyəndə o zaman yəni hamı eləyə bilmirdi, təfkik eləyə ki bu qrup məcrur inqilabıdır. Bunun at yapısı hardan gəlir? Tudeyinin at yapısı və arxasında kim var? Mücahidin kim var? Yəni, cəmaatın fürsəti yoxdur ki, bunları analiz eləyə. O, Moğuzu ki, var idi pəhləvi cinayətlərinin, diktatorluğunun əleyhinə. Bu xırdalıqlar arada itib batırdı. Amma Azərbaycan milləti çox tez bunlara peyafardı. Başqa millətlərdə görə. Onun da bayısı Xalq-ı Müsəlman Hərəkatı idi. Xalq-ı Müsəlman Hərəkatı ki, elə 58-in əvvəllərindən başladı və gəldi o qanun əsasının draft deyirlər, yəni pişnevisin yazında o gündən başlandı ki, onun pişnevisi gəldi eşiyə ki, maddə 110 var idi. Ki, maddə 110-da deyir ki, Həqqi hakimiyyəti milli İranda gələk bir nəfərin əlində. O da vilayəti fəqihdir və o zaman da Xumeyni idi. Yəni bunu o zaman 10 yaşında uşağa da deseydi ki, millətin əlindən həqqi hakimiyyəti alır, verir bir nəfər diktatora. İndi çəmallı ola, çəşah ola, fərq eləməz. Yox, o zaman bunu dəstəkləyənlər kim oldu və müxaliflər kim oldu? Dəstəkləyənlər elə başda Mücahidin-i Xalq, Hizb-i Tudə, fədailər və başqa-başqa ruhlar, Nəhzət-i Azad hamımız və falancılar, Cümhur-i İslamın öz adamları. Müxalifdə kimidir? Müxalifdə başda gedən Azərbaycan idi və Ayətullah şəriət mədari idi ki, hətta məzhəb olaraq onu rədd elədi. Yəni bu olaylara istəmirəm, təfsilinə girəm, hamı az çox bilirik. İstəyirəm deyəm ki, əvvəlin təfkik Azərbaycanda buradan başlanıbdır ki, bunların at yapılarına qeydə. Birinci, Xalq-ı Müsəlman Hərəkatındakı Ay Şəriət Mədarının başında idi və mərzə təqlidi şiə idi. O şiə, şubiyyə mötəqid dərdi. Vilayət-i fəqihi rədd edirdi. Ona görə burada məzhəbi olaraq o mücahidini xalq ki, indi bizim konumuzun acəndasıdır. Onun o bir şaxəsinə bir dənə qırmızı xətt çəkdi. İkinci şaxə Təbrizdə biz ki çıxdıq bunların əleyhinə
Qanunun əsası maddə 110 vilayət fəqinələrinə bizi daşlayanlar kim oldular? Həmin panfarsistlər oldular. Panfarsistlər kim idi? Başda Tudeylər, Cümhur İslamının öz adamları və Nevzət Azadi, Muhtəlifə, Mücahidini Xəlq, Cümbeşi Müsəlmanan Mübariz və başqaları. Yəni bir dənə quruh sərasəri adında yoxdur ki, bizim əleyhimizə olmaya Təbrizdə və bizi daşlamaya. Və bu ikinci cəmbədə də bunların o bizimki təzaddımız vardı, orada təhkik oldu ki, Azərbaycan öz milliyyətçiliyinə qeytməlidir. O zamanla Xəlq-i Müsəlman hərəkatından milliyyətçilik nə oldu? Ehya oldu Azərbaycanda. Çünki 57-nin əvvəlində Azərbaycan milli düşüncə yox idi meydanda. 57-də radio televizyonu Tehranda alanlar Azərbaycanlı idilər. Amma heç biri gəlib türkü danışmadı, heç biri milliyyətçilik beynində yox idi. Hamısı müstəhil olmuşdular Tudədə, Fədaidə, Mücahiddə. Bu nə oldu? Xəlq-i Müsəlman hərəkatı ki, əslən milli amacla başlamamışdı. Onu milli amaca millət çövürdü içəridə. Onu bir yarım milliyyətçi demək olar ki, bugünkü hərəkət kimi yox. Bəli, demək olar ki, yarım yarıçılıq. Millət onu çövürdü, milliləşdirdi. Yəni, bunları deməkdə istəyirəm, deyəm ki, Azərbaycan Türk millətinin təzaddı vardı. Tamam Fars sərasəri qrupları ilə, opozisyonu ilə və əz cümlə Mücahidini Xəlq ilə iki dənə at yapıdı. Biri Şii şübiyyətçilikdir, biri də Farsçılıq və panoramizmidir. İndi sualınızın incələyəni geçsiz, mən günə şəhəri verə bilərəm. Mən istərdim ki, burada sizin o söhbətlərinizdən bir sual beynimə gəldi, onu burada ortaya qoyam. Siz danışa-danışa mən düşünürdüm, yəni bir hermenotiki bir durumda elə bir gedirik biz də o illərə, ondan sonra 30-35 milyonluq bir toplumu biz orada görürük, bir tablo vardı gözümüzün önündə, gənclər vardılar 20-30 yaşlar arasında, bunlar bir tələbləri var, istəkləri vardır, çox belə enerjilər də yüksək səviyyədədir, dəli dolu insanlardırlar, idealist, armancara, düzgün oğlanlar, qızlar ilə bu şəkildə deyə. Hamısı da mən burada müsbət sifətlərlə burada müttəsif elədim. Nədən olur görürsən, biriləri burada qalxırlar, öz milli varlıqlarını düşünürlər, amma orada elə o coğrafiyada bir ayrı yerdəki bizim olsun yerlilərimiz, onlarda belə bir tələb ciddi şəkildə yoxdur. O qədər, olsa da o qədər azdır ki, gözə gəlmir, sayılmır. Və qısacası, nədən bir solçuluq taban yapır, solçuluq səqfidədir. Aşır daşır. Nədən? Rus solçusu Rusçudur. Ərəb solçusu Ərəbçidir. Erməni solçusu Ərmənicidir. Kürt solçusu Kürtçüdür. Fars solçusu Farsçıdır. Amma Türk solçusu hamıçıdır illa Türkçü. Yəni Türkçü deyildir. Niyə bunu ağır bilir? Niyə bu özünə gələndə çəkinir? Enternasyonalizmi göz önündə sərir, pırdı gətirir. Ondan sonra öz yeri, kendini, şehrini unudur və başqalarını düşünür. Amma ayrılarına gələndə onlar çox çəkinmədən və haqlı olaraq bəlkə də özlərini çox düşünürlər. Bizim fərqimiz nədir? Bizim ruhiyyəmizdə, düşüncəmizdə, bilmiyəm, psixolojimizdə, bu rəvanşınası, sorunumuz haradadır? Biz belə bu tərəfdən düşmüşük. Onunla bağlı cavabınız varsa eşidək sizdən, buyurun. Ətməm. Çünki bilirsən, İranda panoramizmin kökünü qoyan Azərbaycanlılardırlar. Mirzə Fətəli Axundovdan başlayıb, ta başqalarına can ad aparmıran çoxdular. Yəni, panoramizmin binasını qoyan o dövlət-millət təşkil tapan dövrdə bunların əsli başçıları Azərbaycanlıydılar. Təəssüf ilə bunların çoxu da hətta Türkiyəni görmüş, və Urpanı görmüş Azərbaycanlılar da ki, oradan copy-paste ediblər, gətiriblər demokrasını, ondan reformu, ki, Osmanlı reformu ki, var idi, tənzimat. Onu copy eləyən bir dənə Məşəddi, Kirmanlı, Fars olub gedib orada, onu copy eləyib gətirməyib ki.
onu kopyalayan Azerbaycanlı olurdu. Azerbaycanın tüm türkünü bilirdi, gedib orada İstanbul'da yaşayıp, o cəvvi, atmosferi görüb, görəndən sonra bunların o tüm panoramismidən təğzi olurdular, yaşayışları o idi. Yol gəliblə orada ruznami əxtəriz açanlar kim olub? Azərbaycanlılar olublar. Fas ruznaməsini birinci dəfə ixtira eləyiblə, açıbla İstanbulda. Yəni, bunun birinci dəlili oradan gəlir ki, əslən panoramizmi quranların 180-i, 180-i Azərbaycanlılardırlar İranda. Ona görə o zaman, bugünküyle fərqli idi, o zaman panoramistdən difa eləyəndə, yəni vətəndən difa eləməkdir. Yəni bu Azərbaycanlılar ki, panoramistini təqviyyət edirdilər, deyirlər ki, biz vətənimizi dünyada təqviyyət edirik, gəlişdiririk, reform edirik, istəyirik ki, İranı da Urfa kimi eləyək. Bu zehniyyət bu Azərbaycanlılarda ona görə yanılır. Yəni 110 il, 20 il qabağın eliti siyasinin 170-i Azərbaycanlı idi. Bu Azərbaycanlılar da İranı vətən bilirdilər özlərini. Bu vətən anlayışı ki, sonra məşrutədən sonra, xiyabanıdan sonra, pişəvərdən sonra dəyişdi və rişə tapdı Azərbaycanda. Birinci dəfə xiyabanı Tehrandan gəlir Təbrizə. Orada Azərbaycançılığın elə binasının özü qoyur. Yəni, mərkəzdən ayrılır, gəlir özü bir dənə hükumət yaradır. Adını da Azadistan qoyur. Deyir ki, mən İran məmləkətinə də bağlı deyirəm, azadam. Yəni, coğrafi olaraq və kültürəl olaraq, türkü məcəllələr, ruznamələr çap olur. Ondan Pişəvəri dövründə yəni kamilən milli hükumət yaranır, bir dənə sosializm qərbini və türkçülük əsasında, yəni dilə də gətir məsələdə, amma hər şey türkü gedir, Azərbaycan dilində gedir. Amma ayrı millətlər bu cür deyər. Mehdi bəyin o sualın kökünə getmək budur ki, ayrı millətlərdə bu cür deyər kommunistlik. Bizim kommunistlərimiz hamısı panoramist at yapıları əvvəl panoramistdən gəlibdir. Sonra kommunist olublar. Kommunistlikdə də panoramizmə aparıblar. Yəni İran kommunizmi panoramist kommunizmidir. Yəni etnik kommunizmi deyil. Ki məsələn deyəsən ki, bu Ərəb kommunisti var. Azərbaycan Türk kommunisti var. Belə bir şey yoxdur. Hamısı panoramist kommunistlərdir ki, sün fars dili də bu panoramizmin əsli zadıdır, qüvvəsidir. Bu gedişat da ki, 100 il, 110 il çəkibdir. İndi kamilən dönüb olubdur panfarsız. Və bu panfarsızın indi məzhərin biz tamam qruplarda görürük. Məxsusən Rəcəvinin çətəsində, Məryəmdə ya ölüb batan Məsudda biz görürük bunun. Məzhərin biz kamilən görürük ki, panoramismidən geçib olubdur panfarsız kamilən. Umut bəy, müzahidlərə işarə elədiniz, xalq müzahidlərinə. Bunların yanaşmaları nədir? Etniklərə necə baxırlar İranda və gələcəkdə bunların bərnamələri müşəxxəsdir. Bərnamə deyəndə saytları vardır, platformları vardır. O yüzden buna toxunmaq lazımdır. İşləyək sizdən ki, bunlar necə yanaşırlar? Etniklərə deyəndə təbiətən biz özümüzü azınlıq, etnik, minority tərif eləmiyoruz. Biz Azərbaycan milləti yox, tarix qurmuşuq, dövlət qurmuşuq. Siz də işarə edirsiniz, Azadistan var idi, Xiyabanı hərəkatı var idi, Məşrutiyyət var idi, Lahuti hərəkatı var idi. Pişəvərə hərəkat var idi, Xəlq-i Müsəlman hərəkat var idi. Sonradan da Danışcuy, müasir tariximizdə bu 40-də Öğrenci hərəkatı olubdu Azərbaycanda, Urmugöl hərəkatı olubdu, Qəlib Babəş hərəkatı olubdu, Xordad qiyamı olubdu və bu günə qədər də sürü, o da son etirazlarda həm Deydə, həm Abanı 98-də, Dey 96-da görüyor ki, ardı sıra gəlibdir və son etirazlarda ki, hicab məsələsidir və qadınların üzgürlüğü məsələdir. Orada da Azərbaycan öz bayrağı ilə meydanda oldu və nəhayətən sonuç bu oldu ki, azadlıq, ədalət, milli hükumət şüarı
sembolik yox, milletin arasında, milli faalların arasında bir stratejik bir baxışa çevrildi, bir stratejik bəyannamə kimi tərif olundu. Deyə bilirik, onun təmsili ya onu əks etdirən o şüarlar idi və biz şüarlarda görə bilərdik. O yüzden xalq müzakirələrdəki bir kastı ya bir siz buyurduğunuz söhbətlər üzrə çətədir. Baxışları nədir? Umumən İranın gələcəyinə nədir? Bərnamələri nədir? Və Azərbaycanlara baxış nədir? Çünki bir tədətdə məsail vardır ki, bunlar məmulən Azərbaycanlıları qoyurlar qırağa və əgər də istəsələr bərnamələrdə söhbət edirlər, bir gələcəkdən, bir federalizmlə deməyək, bir otonomudan keçir, orada tərif olunmuyor. Orada Kürdistandan söhbət edirlər, amma Azərbaycan umumiyyətlə baykotdur. O yüzden bu çətənin, siz baxışın Azərbaycana, yanaşmasını Azərbaycana eşidər ki, sonradan sizdən yenə də əgər istərsiniz, peyvəsliklə bu suala cavab verəsiniz ki, bəzən tapılır bir tədad insanlar ki, belə bir qruplarıza da xoş baxışlı deyəndə, yəni bəzən deyirlər makiyavelisi biz yox fikirləşək ki, onların fikirləri deyir, amma fürsət tələbliq, qadın qabirliq, hər bir şey tərif oluna bilər, amma siyasi mənzərdən, bir Azərbaycan mənafiyi açısından əgər də tapılmış olsa, həm Şimali Azərbaycandan ki, bunların kongrələrinə, bunların oturmaqlarına, qurultaylarına qoşulurlar. Həm də ola bilər güneylilər də esas edirlər ki, bəzən bunlara yoxun düşmək. Bunu da tərifüzdə zamanımızı nəzərdə alaraq eşirək sizdən ki, siz necə yanaşırsınız bu vəziyyətdə? Buyurun. Bəli, bu mücahidin xərqin tutumu milliyyətlərə kamilən, yəni səltənət tələblərlə, belə Cumhur İslami ilə və başqa qruplarla yəni üst-üstə düşür. Yəni çox fərqi yoxdur. Amma bunlar Umut Bəyrim üçün... Amma toxunduz, mən yüz istəyəm, sonra istəyəm müdaxilə edəm söhbət üzrə. Yəni siz vəxti mozunda belə seçmiş yox, Güney Azərbaycan və Farsçı müxalifəti, siz umumi bir Farsçı müxalifətindən tərif verdiniz ki, heç türə biz eləyə bilmərik, Farsçı müxalifətinin içində, bu çarçubun içində, bu çərçivənin içində bir şey tapaq ki, o Güney Azərbaycan mənafiyyənə xoş yanaşsın. Yəni, umumi bir təzələ siz bunu yapabilirsiniz. Buyurun. Bəli, bunlar da o kütləri ki, qoyublar öz məsələləri üçün. Bunlar sərqib olandan sonra, əvvəl bunlar Xumeyniyin bayrağı ilə onlar imam deyə, əmcə deyə stadiumu var Tehranda. Orada imam deyə, sonraki imamla bunların ixtilafları çıxdı. Bunlar da imamlar, bunlar da ayda görmüşmüşlər Tehranda. İxtilaflar çıxandan sonra, hətta cəngidə bunlar öz bayraqları ilə Səddamın əleyhinə cəng edirdilər. Sonraki imam bunları atdı eşiyə, səhnəyə qudrətə apaq qoymadı girələ. Bunlar müxalifətə girəndən sonra bunların çoxu qaçdılar Kürdistana. Kürdistanda bu küt terör qrupları ki, Sulduz hadisəsini yaratmışlar Fərverdin ayında. Bunlar müsəlləh edilər, pişmərcə deyidilər. Bu teröristlər, komilər, Hizb-i Demokrat bilən. Bu mücahidlərə orada məmən olmuşlar, bunlara əmniyyət yaratmışlar. O əsasda bunlar xarici gələndən sonra, Səddamın qucağına düşəndən sonra, Urfiya gələndən sonra orada bir koalisyon yaratmışlar ki, Hizb-i Kurdistan da oradaydı. Orada bunları da adlarını geçirmişler ki, bəli biz kütlərə də bir xod muxtarıq verəcəyik kağız üstündə. Bəli sonra da onlar gördülər ki, bunlar hiləkar edirlər, ayrıldılar. Amma kütlərin məğzində həmməşə bu maşa olmaq vardı. Təcrübələrdən dərs almırlar və yenə də maş olurlar. Mücahidinə, Cumhur İslamiyyə, hər kimə, Urpiya. Azərbaycana yetişən gələnlər, bunlar Azərbaycanın kəlməsi ilə, Türk kəlməsi ilə, Türk milliyyətçiliyi ilə, hüviyyəti ilə, bunlar düşmandılar, qanını bıçaqdılar. Mücahidini xəlq əslən belə Azərbaycan məhkurəsi onların çərçivəsində əslən yerləşməz, heç dövrbərinə gələ bilməz. Bunlar Azərbaycan Türk dilin məmnu eləyiblə öz sazmanlarında. Bir dənə kəlməsən duvarda Azərbaycan Türkcəsində bir şuar yazasan mücahidinin kəmpində, sən dadqahı olub illər zindan çəkəcəsən kəmpi əşrəflərində.
Bunlar müxalifi siyasi değerler vaqiyyətdə. Bunlar bir dənə çətədirlər. Urfanın, Amerikanın əlində maşadırlar. Axı bunlar nə cür pənahəndədirlər ki, bunların kəmpi militaristisi vardır. Bunlar nə cür Amerikanın müttəhədirlər ki, Amerikanın diplomatlarını bunlar öldürüblər. 3-4 dənə generalını öldürüblər Tehranda. Bunlar nə cür Azərbaycanın müttəhidi ola bilərlər ki, Təbrizdə, bazar ağzında bunlar bombu qoyublar. Xümeyni ilə davasında millətin arasında bomba qoyublar, bomba açılıbdır. Gör, neçə nəfərlər ölüb, yaralanıb. 200 nəfərdən çox orada yaralı, əlan ömrüləri, əlan 40 ildir. Qışları, qolları, gözləri yox geçirdiblər. Nədən ötür? Mücahidini xəl bazar ağzında bomba qoyub. Bu, bizim millət bunları belə bağışlaya bilər, ya ayrı yerlərdə bomba qoyublar. İndi desin deyərlər, biz bir pastarın dalısınız. Siz bir dənə pastarın dalısında olsunuz, 150 nəfər, 200 nəfəri də zindərsindən eləyibsiniz, ölüblər neçə nəfərlər, bir günah insanlar. Bunlar o fiziki olaraq teröristlər. Amma bunların əsli terörizmi teori olaraqdırlar. Bunlar teori olaraq Azərbaycan millətini, Azərbaycan türkünü danırlar daxildir. Deyirlər, ondan əslən söhbəti olmayacaq. Amma mən bunların gəlişməsinə, Məhbub bəy, əslən iradım yox. Bunlar bir dənə çətədirlər, eyni Cümhur İslamı kimi. Bunlar qudrət tələbdirlər. Cümhur İslamı da hər nə iş görür bizim əleyhimizə. Onlar məcburdurlar. Çünki bizləri əzməsələr, kənarlaşdırmasalar, dammasalar, özləri hükumət eləyə bilməzlər. Özləri ayaq üstə duramazlar. Bəs onlara çox irad yox. Çünki onlar bizim səngərimizdə deyirlər ki, onlar bizim düşmənimizdirlər. Müxalif səngərlər. Amma bizim iradımız bizə oxşarlardandırlar. Yəni, özlərin bizə oxşadırlar. Deyirlər, biz milliyyətçiyik. Gedirlər bunlarla ilişkiyə girirlər. Gizlicə görüşürlər. Özdə sənədlər vardır. Dana bilmirlər. Bəzən nə ki, görürsən ki, bəzilərdə həcalətidir. Deyirlər, hə, biz iştibah eləmişik. Quran ayəsi deyir ki, birdən əgər iştibahımıza pey aparsaq, hələ sonra ha pey aparacaq. 5 ildən, 10 ildən sonra. Onunla gəlib deyərik ki, biz iştibah eləmişik. Qardaşım, sizin dost olaraq xətoz bir dənə milli hərəkəti zədələyir. Siz bizim səngərimizdə var, bir dənə həmsəngərsiniz. Bir dənə həmsəngər gəlib bir dənə xəta eləsə, ya cera versə düşmənə, ya düşmənə bir ayrı no kömək eləsə, ittilahatı kömək, ya logistiki kömək, ya həmrallıq eləmək, ya ondan tərəfdarlıq eləmək, himayə eləmək, o müqabil səngərə, düşmənə köməkli və dosta xəyanətdir. Yəni, biz bağışlayamarıq ki, bunu. Hələ tərəf deyək ki, mən 10 ildən sonra gələb düşünəcəyəm, sonra üzrxahlıq eləyəcəyəm, təkamülə yetişəcəyəm. Bəqol bizim maşallar əzmi. Hər 10 ildən bir bunlar təkamülə yetişəcəklər. Gərək bizim milliyyətçilərimiz güdə, Təəssüflə, biz onları bağışlar. Mücahidin xəlb, məsələn, ki, indi gedib ona himayət ittilayəsi veribdir. Bizim öz milliyyətçilərimizdən bəziləri bilməyə-bilməyə, bəziləri bilə-bilə. Yox. Amma deyənlər, gəlirlər deyirlər ki, biz belə fikir eləyirik ki, bu düz işdir. Əgər görsək ki, bu düz iş deyil, biz gəlirik üzrxalq. Pəs biz gərək güdək milli hərəkət olaraq. Səngərimizdəki xaini güdək ki, 10 ildən sonra bu bəlkə başa düşə, sonra gələ təkamülə etişə qeydə milliyyətçiyi. Belə olmaz. Səngərdə, həm səngər, xarçizm bu tərəfindəki adamlar gərək sadıq olalar. Bir-birlərinə yəni gizlətməyələ məsələləri şəffafiyyət ola, sədaqət ola, ondan Azərbaycançılıq xəttindən çıxmayələ, çünki Azərbaycan milli hərəkətinin prinsipləri var, cızqıları vardır. Azərbaycanın qırmızı cızqılarından çıxanlar da deyə bilməzlər ki, biz milli hərəkətin üzvləri və sizin səngərdik, bu həm səngər gedirik da,
siz niye narahat olursunuz? Bir tane hata da eləmişik. Siz bağışlayın ya çok da önem vermeyin bunu. Highlight eləmeyin. Hayır, biz highlight eləyik. Biz izləyirik, hamısını izləyirik. Həm Güney Azərbaycanlıların xətalarını izləyirik və gəlib iş eləyirik. Həm də Şumalı Azərbaycanlıların. Şumalı Azərbaycanlı dövlət adına ya millət vəkili adına gedə bizim düşmənlərin səngərində otura deyək ki, mən getmişdim olanım, fəqət keyfə, vəla çay gəlyana. Xeyr, çay gəlyan da düşmənlə hər kim gedib görüşə, ondan sonra onun həmayişində, seminarında şirkət eləyə, xəyanət eləyir. Kullu millət Azərbaycana, şumallı cənubu olaraq. Çünki bizim düşməninizə xəyanət edir. Ey şumalı Azərbaycan millət vəkili, sən tovcih eləmədən, özü yub yarpuz üstünə qoymadan bu xətanı bilən ləhzə gərək gələydin, çıxaydın Günas TV-yə ya ayrı televizyonlara bu 50 milyonluq Azərbaycanlıdan üzr istəyəydin. İndi də gecdə sabahları gəlib gərək üzr istəyəsən Azərbaycan millətindən. Sən Azərbaycan millətinin düşməninin səngərinə giribsən. O səngərdən bizim səngəri topa basıbsan. Sən və sənin oylar fərqi yoxdur. Bizə adlar, şəxslər fərqi yoxdur ki, Razı bəy ola, ya Naqib bəy ola, ya Rüstəm Xanı bəy ola, ya ayrı bəylər ki, neçə dəfələr gediblər. 2008-dən bunlar geçgəlləri var, bunların sənədləri var. O dövləti sənədlər də çıxacaq eşiyə. Bu 5-ci kolonçu deyirlər. Azərbaycan dövlətinin içində 5-ci kolon indi zəifləyir. Tamamilə çıxmayıb. Tamamilə çıxandan sonra eşiyə bu sənədlər hamısı gələcək mizin üstünə, masanın üstünə və orada bunların siyahələri çıxacaq eşiyə ki, o Güney Azərbaycanlılar ki, bu Şumalı Azərbaycan nümayəndələrin aparıqla mücahidin xərqiyanı bunların listləri kimdir, adları kimdir, mücahidin xərqin içindəki türklər kimidir və milli hərəkətin içindəki Güney Azərbaycanlılar ki, yardımçılıq ediblər, bunları aparıbla, görüşdürüblər Bakıda mücahidin xərqlə bu nümayəndələri, onların da listləri çıxacaq eşiyə bir ikisinin adı gəlib mənə çatıbdır. Amma bunlar bilməlidirlər ki, bu hərəkətlərə gərək son qoyalım və bu hərəkət son hərəkət olur. Əgər bu işlərinə davam versələr, adları ilə, sanları ilə hardan maliyyələşirlər, hardan rüşvəxarlıq eləyirlər, hardan bəqoğlu şumalılar hörmət alırlar. Ondan bu oyunları biz, qardaş, dünən gəlməmişik biz Milli Hərəkətə. Mən şəxsən 34 ildir varam, ondan Şumalı Azərbaycanın da diplomatları ilə mənim geç-gəlim olubdur. 10 il bunlarla mən Los Angeles'da olanda yaxından işbirliyi eləmişəm, işləmişəm, nümayəndələrlə də görüşmüşəm, ondan konsulluğunla da, səfirliklə də, 93-də də, 92-də də Hafiz Paşayevlə danışdım, dedim ki, mən hazıram, gedəm Qarabağda savaşam, yox, topxananın mütəxəssisiyəm, 2 il, 24 ay cibhədə olmuşam, icazə vermədilər, dedilər ki, sizə xaricdə bizim ehtiyacımız o cibhədən çoxdur. İndi bir xaricdə qaldıq, həmkarlıq elədik, sonra da bir dəlillərə görə mən biyyətcə uzaqlaşdım. Amma Qarabağ hadisəsindən bu yana, bu böyük milli zəfərdən bu yana, bizim Ali Başkomandanın tutumundan bu yana, əslində mən təəccüblənirəm ki, bunlar kimdirlər, gəlirlər Azərbaycanın geopolitik siyasətini zədələyirlər. Möhtərəm cənab prezidentin 3 dənə çıxışı vardı Cənubi Azərbaycan haqqında, Güney Azərbaycan haqqında, 50 milyonluq Azərbaycan millətinin haqqında. Onlar əvvəl geçsinlər, oxusunlar, sonra gəlsinlər, bırınların soxsunlar Cənubi Azərbaycanın məsələlərinə. Qardaşım, orada Təbrizin havasını deməklə televizyonda Cənubi Azərbaycanla milli hərəkəti gücləndirmək olmaz. Buna deməz də köməkli. Nə özünüzü güldürür, nə də bizi güldürür. Axı, belə də iş olmaz ki, axı. Əgər siz istəyirsiniz, bizə yardımcı olasınız.
əməli yardımçılıq eləyəsiniz, onu da gəlib tablo eləməyəsiniz ki, durasan nəxşəyin qabağında hava, deyəsən mənə havanın dərəcəsi. Havanın dərəcəsini biz bilirik. Bizim çox istəklərimiz var. İllər boyu demişik ki, Şumali Azərbaycan bizə nə cür kömək eləyə bilər, onunla lazım nəyə gələ hər yerdə tablo olur aşağıda deyə. Amma o 5-ci kolon tamam biz deyən sözləri aparıb qoyub Cümhur İslamının oğuzuna bizi də xətərə salıbdır, milliyyətçilərimiz həm daxildə, həm xaricdə. İndi ki, 5-ci kolon ölür, ölüm halındadır. Onlar ki, 5-ci kolonun yerinə gəliblər, masaların dalısındadırlar. Onlar diqqətli olmalıdırlar ki, gələlə bizlərlə danışalı, görələ bizim sözümüz nədir? O projələri o əsasda aparırlar. Nəinki gələlə göz yumala bir dənə nümayəndə məclisə, iki dənə nümayəndə məclis gedə Rəcəvinin çətəsinə qoşular ki, əslən Rəcəvinin çətəsindən bu adam bir səfə oxumayıbdır. Ki, görə ki, bunların sabiqəsi nə cürdür? Hüquqi bəşərə, qadına, milliyyətlərə, onların fiziki olar, bunlar kriminaldırlar. Bunlar Azərbaycanda deyərlər, bunları cinayət məcəlləsində gərək hamısı mühakimə ola bunların 190-ı, 50 batıbdır tamam millətlərin qanına, məxsusən Azərbaycanlıların qanına. Ona görə mən bilmirəm ki, haradan başlayam, haradan qutaram. Fəqət bir daha deyirəm, şumalıları mən çox müqəssir bilmirəm, çünki onların bizim milli hərəkətdən dəqiq ittiqalığa yoxdur. Fars opozisyonunu dəqiq tanımırlar. Amma mənim cileyliyim Güney Azərbaycanlılardan olacaq. Bəziləri illərdir bizdən bərabər yəni həm daxildə, həm xaricdə fəaliyyət ediblər. Axı, qardaşım, bu iştibah, bilirsən, bir dənə kiçik iştibah deyək ki, göz yumaq. Bu, böyük bir xətadır. Stratejik xətadır. Bu xətanı eləməməlisiniz. Mən xahiş edirəm ki, bu işlərindən əl çəkələr, qulaq asala, asəqqərlərə qulaq asala, daxildəkilərə qulaq asala, görün axı daxildə nə qovğa çıxıbdır, hamın ayrağatdır. Xaricdəkilərə, qardaşım, təcrübən yoxdur. Gəlib, bilirsən, yekə-yekə sözləri danışmaqla, bilmirəm, real politik deməklə, ondan sonra duyğuları qoyaq kənara ilə, bu sözləri deməklə, karizma sözləri. Bunları deməklə özü nə karizma göstərə bilərsən, nə ciddi göstərə bilərsən, nə də bir ayrı bir şey. Bildim, bizim Azərbaycanın 100 illik siyasətində, 100 illik siyasətində iki dənə karizma siyasət mədarımız var. Biri Məmməd Əmin Rəsulzadə idi ki, o karizmalığı ilə eləyə bildi. Öz dövrəsini yığa 10-15 nəfəri bir dənə milli hükumət yaradı. Yəni, Rus faşisminindən, istemarından ayrıla özünə dövlət yaradı. Türk hoviyyəti, türkçülük və Azərbaycancılıq əsasında. İkinci karizmatik bizim liderimiz kim idi? Rəhmətli Heydər Əliyev idi. Bu adamın əslən yerişi, danışığı, duruşu karizma idi. Bu iki nəfərdən sonra Azərbaycanın geçən 100 ildə karizma lideri biri iddia eləsə geçmişdə fut danışır. Bildim. Mənim ən sevdiyim adam ki, rəhmətli Elçi bəydi və bizim milli hoviyyətimizi Şumalı Azərbaycana qeytərən şəxsiyyət o karizma kateqorisinda mən qoymuram. Bəli, milli hoviyyətimizi qeytərməkdə birincilərdən və dahimizdir. Və ondan sonra da bugünkü prezidentimiz, bugünkü prezidentimiz cəvan olaraq təcrübəni, yəni bu, bilirsən, öyrəncilikdə ya mübarizədə qazanmıyor. Tərcüməni masanın dalısında qazanmıyor. Yəni, İlham Əliyevin diplomatçısı, əlhəm mən deyə bilirəm, iddia edə bilirəm ki, gərək ayrı diplomatik institutlar gedələ dərs verələr. Ki, deyələ bu bir dənə cəvan, bir dənə prezident nə cür idarə elədi bu Qarabağ savaşını? Ki, diplomasi də o qədər dəqiq qabağa gedibdir ki,
Aslında ben özüm şaşırttım yani. Çok teəccüb elədim. Çünkü bu üç tane müsahibə aparıbdı International TV'lerini. Aslında o müsahibələri Churchill de eləyə bilməyibdi. Cəngi zamanı qabaq aparıb. Bu niye? Çünkü bu praktikal aparıbdı. Bəli, buna biz deyə bildik ki, karizmatik bir prezident idi hal-hazırda. Adı da İlham Əliyevdir. Amma bundan su istifadə eləyərək bir dana Azərbaycan nümayəndəsi gələ deyək ki, biz gələ strategimizi milli hərəkətdə əvəz eləyə, karizmatik gedə, ondan sonra duyğulara getməyə. Bu adam gedə bilirsən, o nəcür deyərlər, ibtidai siniflərinə bir təzədən baş vura qeydə gələ bu sözləri danışa. Bilirsən, yekə-yekə söz danışmaqla adam yekə olmaz. Bəli, Umut bəy, o dəmir yumruqçu deyirlər, əməldə yani aparıbdı qabağa, sonra yumruğun qovzu köyə deyib dəmir yumruq. Təşəkkür edirəm. Mehdi bəy, biraz sakit oldular. Təbiətən mən də həmsinin üçün söhbətləriniz maraqlı idi, eşidirdi. Mehdi bəy, bunu istəyəm deyəm ki, mikrofon sizdədir, sualınız olsa, fikriniz olsa, buyurun ki, verilişimizi yekunlaşdıraq və Umut bəyinə nəcər sualınız var, buyurun. Mən diqqətlə Sayın Umut bəyin sözlərini dinləyirdim, qulaq asırdım ki, burada saygı çərçivəsində bizim bu milli hərəkətimizin karizmasının üzünün cızılmamasını arzu eləyirdi. Demək ki, mən eyni halda ki, Sayın Umut bəy burada o lətif bir ədəbiyyatla bunu ortaya qoydular, mən də öz pəncərimdən məsələyə baxıram, belə artırıram. Biz Güney Azərbaycan adına bir özgür milli varlıq və bir hərəkət vardır ki, onu vəsb eləyir dünyada. Keçmişdə 30 il bundan qabaq bu nə yerdə idi? Hərəkəti təqib edənlər azdan çoxdan bilirlər. Bu dəqiqə özünə görə bir neçə kəlmə deməyə sözü vardı deyək. Və bu dəqiqə Güney Azərbaycan adına canından keçənlər vardılar. Daha bunun buynuzu olmaz. Bizim insanlarımız 15 illik həbsə məhkum olurlar haqsızcasına. Haqsızcasına bir yol minnət qoymurlar hərəkətin boynuna və ayrılarının, fərdlərinin boynuna. İşkəncə olurlar, səslərini çıxartmırlar. Əkbər bəy Azad kimi bizim bir milli karakterimiz və şəxsiyyətimiz o yaşda tutuqlanır, gözaltına alınır və Cumhuriyyə İslami İranın istihbaratı və ittilatı onun dişini sındırır ağzında. Bir yolda minnət qoymur bizlərə. Abbas bəy Lisanının qabırqasını sındırırlar Ərdəbildə, məsciddə, Çeşməbaşı məscidində orada. Amma minnət qoymur boynumuza. Əlirza bəy Fərşi İranın ən adlı universitetlərinin birində, deyə bilər ki, birincisində o texniki universitetlərdə oxuyubdur, məzun olubdur, bilgisayar mühəndisidir və ömrü zindanlarda çürür. Amma minnət qoymur. Niyə? Bunlar bir Azərbaycan düşünürlər və Güney Azərbaycana inanırlar, onun məsələsinin başa düşüblər, o doğrultuda hərəkət edirlər. Səid Mətin bu 9 il ömrü yolda çürür və o bir yoldaşlarımız. Mən Səmani canı bu yolda, Şirin canı bu yolda gedir. İbrahim bəy Cəfərzadə, Çəngiz Bəxtavar və bari yoldaşlarımız. Oğlanlı qızdı. Madam bizim belə bir varlığımız vardır, bizim haqqımız yoxdur. Bunu aparaq bu hərəkəti, ona buna quyruq eləyək. Özü nə tipdə adamlara? Onun bunu biz qoltuğuna girək. Belə haqqımız yoxdur. Odur ki, Sayın Umut bəyin dediyi dərdi buradandır. Ki biz özümüzə görə bir müstəqil varlığıq. Biz də, bax, müzakirələrə qapımız açıqdır, danışa bilərik. Amma o şəxsiyyətimizi qoruyaraq, millətimizin hörmət ehtiramını qoruyaraq ki, çıxa bilirik meydanlara, deyək ki, bu oyunda biz də varıq, o zaman sən danışa bilərsən. Yoxsa hər yetənə ondan sonra quyruq olasan, onun bunun qoltuğunun altına girəsən, bir gündəmdə olmaq üçün, nə bilim, bəlkə bir şey əldə etmək üçün, bir maddi bir şey əldə etmək üçün, bir mənəvi bir varlıq əldə etmək üçün gedəsən birilərinin ki, bizə xor baxırlar, yuxarıdan aşağıya baxırlar, onlarla işbirlik edəsən, bu sanıram ki, hərəkətimizə yaraşmayan bir şeydir. Yoxsa biz dünyaya qapımız açıqdır və millətimiz də özünə layiq bir bu siyasi fəaliyyətinin doğrultusunda müzakirələrə də qapısı açıqdır. Bunu biz bir-birindən ayırırıq burada. Yalnız amma sinə gəlirik burada, alnı açıq meydanlarda varırıq. Bu qədər mən də bir özətini burada demiş oldum. Gerçi birinci bölümün son dəqiqələrinə də biz gəldik, çatdıq sanıram. Sayın Məhbəsiz sizdən.
Ben de bir söz okuyacak çünkü zamanımız yok. O yüzden konağımız Umut Bey, eşitler sizden son. İki dakika versiniz. Bilsen, çok haklıdır hürmetli Mehdi Bey. Biz gerek bunu dərk eləyək ki, milli hərəkət hər tərəfdən hücumdadır. Aslında böyle Cumhur İslami görürsünüz da, daxildən nə qədər şarları çoxaldı. Hətta xaricdəkilərin ailələrinə də gedir, hücumlar aparır, təzyiqlər eləyir. Ondan sonra bir tərəfdən də bizim düşmənləri təqviyyət eləyir. Düşmənlər, bəziləri vardır, nadandılar, bilmirlər. Bilsən, Cumhur İslami, Fars opozisyonu ki beçara eləyibdir, nəzir beçara eləyib. Bunların, məsələn, televizyonları ki vardı, 50 dənə televizyonları var. Bunlara kömək mal eləyirlər. Bir nümunə deyirəm, bunlara götürür, Ağrəş adına, Kuruş adına pul göndərir. O tərəf ki oturub orada, deyir bəki, bunları cəmaat göndərir. Bunlar cəmaat göndərir. O, Sayberi rejimdir. 50 dolar, 200 dolar, 500 dolar pul göndərir, onu təqliyyət edir. Bilsən niyə? Çünki görür ki, o televizyon, o internet kanalı Cumhur İslamının xəttini gedir. Neynir? O opozisyonu paramparça edir. Ondan Azərbaycan Milli Hərəkətinə də giriblər bucur. Gəlirlər bizim o adamlar ki, Azərbaycan milliyyətçiləri xaricdə paramparça eləyər, onlara dolayısıyla kömək eləyirlər. Həm mali, həm lojistiki, həm də fikri kömək eləyirlər. Tamam, sosial mediyada da olan zatların əsərlərini görmürlər. Ona görə biz gəlir diqqətli olaq ki, biz hər tərəfdən hücumluyuq. Biz öz enerjimizi, neyrularımızı əldən verməyək. Bəzi soydaşlarımız vardır, sadıqdırlar, fəaliyyət deyiblər. Gəlir bunların torlarına düşməyirlər. Diqqətli olaraq görürler ki, bu kömək neye gelir? Ondan sonra bu himayetler neye gelir? Bu layıklar neye vurulur? Bu bir tane pis söz danışanda, Milli Hərəkətin əleyhinə danışanda, neden böyle himayet gelir buna? Dikkatli olun. Ondan da sonra biz cəhət dikkat, dövlət Azərbaycan da cəhət dikkatli olun. Görürler ki, bu Azərbaycan Milli Hərəkətin düşmənləri niye coğlanmırırlar Bakıda? Nədir ola bilər? Azərbaycanda bir dənə quş hərəkət eləyəndə hamı bilir ki, hardan hara gedir. Elan bu sifarəti Azərbaycana, Tehranda həmdə olanla bir yana çox yani restriction olubdur. Yani çox əmniyyəti qüvvələr Şumalı Azərbaycanda o adamlar ki, İran pasportu daşıyırlar, İran adına gedirlər, gəlirlər, onlara məhdudiyyət var. Ondan, çi xaricdən gedənlər, çi daxildən gedənlər. Nəcr olub ki, bu məhdudiyyətlərində bir dənə Azərbaycan Milli Hərəkətinin düşməni gedə orada seminar qoya, özü də seminarı qoyan xanım videosu vardı, 5 dəqiqəlik videosu var, o seminardan qabaq danışıbdı. Deyir ki, Azərbaycan, Şumalı Azərbaycan diktatoriya bir rejimdir, bəşər haqların əzən, ondan azadlıq yox bir rejimdir. Ondan orada bir nəfər bir kəlmə söz danışa bilmir, azadlıq yoxdur. Həmən bu xanım közdə şumallıdır, gedib orada konferans qoyubdur. Ay xanım, sən ki bu Azərbaycanda vətəndaşdan Türkiyədəsən, sənin videon vardır, deyirsən ki orada azadlıq yoxdur. Sən nəcər orada gedirsən seminar qoyubsan, özdə Azərbaycan əleyhinə. Bir dənə seminar qoyub ki, orada Azərbaycan kəlməsi yasaqdır. Qafqaz düşlərindən danışır. Ondan İran, Pakistan, Əfqanistan düşlərindən danışır. Bilsən, bu düşmənə bilirsən, gərək biz odun olmuyor. Bizim bu millətimizin içində Mehdi bəy bir dənə proqramın əvvəlində bir sözü çağırırlar. Dedi, biz niyə axı bizim kommunistlər vücurdular. Ayrı millətlərin komunistləri. Bizim bir daha da məhərisçilik vardı bu siyasi qrupların içində Azərbaycanda. Xainpərvərdirlər. Baba, hansı millətə geçsən, Fransaya ged, Amerika ged. Amerikada bir dana saxtuman yoxdur ki, orada bayraq olmuyor. McDonald'dan tutduğa şəxsi evəcə.
Amerika bayrağıdır. Vətənpərəstlər. Bizimkilər vətənpərvər yox, xainpərvərdirlər. Hər kim Azərbaycanı xəyanət eləyir, onu gətirdilər, çıxardırlar mənbərə. Qardaşım, bu işlərdən gələk biz əl çəkək, nə zaman acan? Bizdən bir nəfərin də cileyliyi ilə olmaz. İndi mən burada deyirəm, cileyliyi eləyirəm, stürtülü deyirəm, aşmıram. Amma bizdən zaman gələr ki, cəmaatın dözümü olmaz. Cəmaat gələr, onları vurar kənara, pis rəhsizə də vurar. Bizdən onlar ki, gəlirlər bu xainlərə bəraət qazandırırlar və yuğurla qoyurlar yarpız üstünə, o dərviş kimin, o qoca dərviş kimin. Deyir, mən ölmədən bir iki gün qabaq görmüşdüm Həsən Təqizadəni. O çox narahat idi, ağlayırdı, tövbə elədi. Həsən Təqizadə ki, 110 ildir bu milləti pis günə qoyub onun teorisi. Bildin? Kəsrəvinin teorisi bu milləti pis günə qoyub. Qazımzadə İran şəhəri, bir dər, iki dər ki, bunları gərək də tikrar eləməyə, insan nə qədər xətanı tikrar elə. Məhbub bəy elə ki, proqramın vaxtı zamanımız çoxdandır. Amma Umud bəy, bəzən mən şəxsən özüm proqrama qonaq dəvət edərəm. Buyurun, sualınız olsa mən varam. Mənim məhdudiyyət yox. Bir tənqidlər olardı bəzən ki, zaman az olaya bilməyəm. Başqa məsələlər, amma ki, yox, biz milli fəallarımızın şəxsən öz proqramındakı, əlbəttə təbiətən Mehdi bəylə şeir eləmiş o proqramı ilə, Binöyrəsini də Mehdi bəy Nəyimi ilə qoymuş, o parlaq gələcəkdir, ara sıra Mehdi bəy bizimlə olmadılar, amma yaxşıdır milli fəallarımızın fikirləri, düşüncələri, burada millətimizə günahsevi vasitəsi ilə çatışıq və yetişik və onlar da eşidirlər fikirləri. Mənim şəxs nəzərim budur ki, nəhayətən Mehdi bəyin son cümlələrinə qoşuluyam. O da budur ki, vaxtı Cənubi Azərbaycan Milli Hərəkatı 57 inqilabından bir yana özünə bir diskorsa malik olubdur. Fərhəngi müzadilədən gəlib siyasi müzadiləyə, ekoloji müzadiləyə, sonra fərhəngi müzadilə yerində, sonra siyasi müzadilədə də və siyasi mübarizədə özünə bir xədd sahibi olubdur və bəzən susmağı ilə eləyə bilib xəddin təsbit eləyə, bəzən huzuru ilə eləyə bilib ki, Cənubi Azərbaycana bir zəfər qazandırsın. Və nəhayətən, vaxtı bu şüar verilir millətin tərəfindən xiyabanda, o basqının altında, o da azadlıq, ədalət, milli hökumətdir. Bir millətinə gələ əktivisti gələcəkdə istəyir ki, bir dövlət qursun, bir dövlət quran amaclı bir əktivistin eşikdə də bir görəvləri vardır və o görəvlərin nöqsanlarını həm birinəri Umut bəy toxundular, həm bir tərəfdən Mehdi bəy Nəyimi toxundular. O yüzdən mən sizə fəqət deyərlər yorulmayasam deyəm. Sağ olun, Sayın Umut bəy düzgün bizimlə olduğunuz və Mehdi bəy Nəyimi ilə də ikinci bölümdə qonağımız olacaq və Azərbaycan mədəniyyəti, kültürü, fərhəngi və bir əziz qonağımız olacaq Amerikadan ki, onunla birlikdə verişimizi aparacaq. Təşəkkür edirəm, Umut bəy düzgün bizə qoşulmuşsunuz. Mən də sizdən təşəkkür edirəm. Çox sağ olun, var olun.